cevabını görmek istəyirsinizsə, videonu beğenin. Ve en esası kanala abone olun. Salam değerli izleyiciler, her birinizin sabahınız xeyir olsun. Değerli izleyicilerimiz, bugünlerim Ceramboy rayonundayıq. Bütün xeyriyyatçı, bacı ve kardeşlerimi salamlayıram. Allah her birinizden razı olsun. Ve bugünlerim gözel izleyicilerimiz, evimizin içinin sıvağı tamamıyla yeşunlaşdı. İnşallah sabahlarım ustalarımız başlayacaktı. Evimizin karşı tərəfin, çöl tərəfin, yani izbor çöl tərəfin sıvayacaq Allah'ın köməkliyle. Ondan sonra başlayacak digər işlerimizi görməyə. Ona kadar da sıvağımız qurusun. Deməli gözəl izləyicilərimiz, bugünlərin ustalarımız gəlməyibdi. Ustalarımız ona görə gəlməyibdi ki, yas yerləri var. Ona görə ustalarımız gəlməyib. Allah bütün ölənlərə rəhmət eləsin. Allah Teala qazilərimizə şəfa versin, şəhid ailələrinə Allah Teala səbir versin, Allah şəhidlərimizə rəhmət eləsin. Və deməli gözəl izləyicilərimiz, bir Allah bəndəsi adının çəkilməyin istəmir. 500 rubl göndərifdi. Boradigahdan 1000 rubl göndərilib. Təşəkkür edirəm. Adının çəkilməyin istəmir. Və gözəl izləyicilərimiz, Ceramboy rayonunun Ceramboy rayonunda, yəni Ceramboy qrupu var. Təşəkkür edirəm o qrupun yaradanlara da, o qrupda bu evə, bu ailəyə dəstək olan qardaşlarıma təşəkkür edirəm. Allah hər birindən razı olsun. Ceramboy rayonunun Sarov kəndindən Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah Taala qazilərimizə şəfa versin. Hüseynov Razi Qüdrət oğlu şəhid qardaşıdır. 2000 rubl pul göndəribdi. Allah şəhid qardaşımıza rəhmət eləsin. Və Hüseynov Qahrinin qardaşıdır. Şəhid qardaşımız. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 92-ci ildə Ağdam döyüşlərində şəhid olubdu. Allah şəhidlərimizə rəhmət eləsin. Və gözəl izləyicilərimiz Hüseynov Qüdrət Rais oğlu, yani Atabala, biri şəhid qardaşıdır, biri də şəhid qardaşı oğludur. 5000 rublda Hüseynov Qüdrət Rais oğlu göndərib. 2000 atası göndərib, 5000 də Qüdrət göndərib. Çox sağ ol, qardaş, Allah cibinizə bərəkət versin. Və Əli Balanın adından 500 rubl gəlibdi. İlqar əmi, təşəkkür edirəm. Allah qazancına bərəkət versin. İlqar əmim 1000 rubl göndəribdi. Mənim gözəl qardaşım, Cəllabatlı qardaşım, Jebiski şəhərindən, Maqa qardaşım 1000 rubl göndəribdi. Allah 1000 əvəzin versin. Fityax şəhərindən 1500 rubl gəlibdi. Təşəkkür edirəm. Moskvadan Marifat 1000 rubl göndəribdi. Allah 1000 əvəzin versin. Və Ağcabərdili Allah adamı 1000 rubl göndəribdi. Və mənə bir belə mesaj gəlib. Salam, axşamın xeyir, Xəqani qardaş. Cəllabad rayonunun Noruzəli kəndindən Rafail. Ulyanski şəhərindən 1000 rubl göndərib Rafail qardaşım. Təşəkkür edirəm. Allah cibinə bərəkət versin. Və Surqut şəhərindən Müşfiq qardaşım 500 rubl göndəribdi. Allah 1000 əvəzini versin. Və gözəl izləyicilərimiz, kapital kartımıza bir Allah bəndəsi 18 manat göndərib. Bir Allah bəndəsi 1 manat göndərib. Qurban olaram sənin o kasıb ürəyinə. Və bir Allah bəndəsi 7 manat göndəribdi. Yəni kartımıza gəlib bilmirəm kimlər göndərib. Hər kimdirsə Allah cibinə bərəkət versin. Və birinci Qarabağ qazisi Qobu kəndindən 20 manat göndərib. Təşəkkür edirəm. Allah bütün qazilərimizə şəfa versin. Allah Taala bizim birliyimizi əlimizdən almasın. Güc birlikdədir. Birliyə də bütün Azərbaycan xalqını dəvət edirəm. Bu oruçluq ayında kim ki əlin cibinə atıb
Hənkisisə bir kasıbın qəlbini açır, hənkisisə bir kasıbın ürəyini açır. Allah elə bir ki, həzə gedir, gəlir. Xayiş edirəm hər kəsdən, kimin gücünə çatırırsa, gördüyünüz kimi sıvağımız tamamilə yekunlaşır. Çöl tərəfin sıvağı tutaran kimi başlayır, evimizin alçıpanı vurmalıyıq. Büdcəmizdə pul biraz azalıbdır. Xayiş edirəm, gücünüz nəyə çatırırsa, qazi qardaşımız üçün göndərin. Allah hər birinizdən razı olsun və gözəl izləyicilərim, mənim gözəl vətənpərvər qardaş və bacılarım. Bu günlərim mənim gözəl qardaşım, eliş qardaşıma öz minnətdarlığımı bildirirəm. Özü Azəbərdilidir və Nijni Vartoviskidə yaşayır. Təşəkkür edirəm. Eliş qardaşım bu günlərim 8000 rubl pul göndərib, yəni 10000 bir göndərib, 8000 də bu gün göndəribdir. Yəni evimizin bəy otağını götürüb o qardaşımız öz üzərinə hissə-hissə pullarını göndərir. 8000 rublun 5000 rublunu deyib evə yazarsan, evə yəni 15000 rubl hal-hazırda göndəribdir. 3000 rubluna isə məndən xahiş eləyibdir ki, yəni bayramdır, mən səndən xahiş edirəm ki, o körpə balalarımız üçün aş pişirmək üçün, yəni plov pişirmək üçün nə lazımdırsa alarsan. Almışam, mənim gözəl qardaşım, təşəkkür edirəm, Allah qazancına bərəkət versin və xaricdə yaşayan mənim gözəl qardaşım, Rüstəm qardaşımı, buradan qucaq dolusu salamlarımız var. Rüstəm qardaşımız biz harda ev tikmişiksə, biz harda kasıb ailəni çəkib işıqlandırmışıqsa, dərhal o qardaşımız öz köməyini görsədir. Rüstəm qardaşımız isə 100 manat göndəribdir ki, o ailəyə ancaq 100 manatlıq produkt alarsan. Çox sağ ol, mənim gözəl qardaşım. Təşəkkür edirəm, Allah qazancınıza bərəkət versin. İndi isə gözəl izləyicilərimiz, videomuz davam edir, videomuzu sona qədər izləyin və xahiş edirəm hər kəsdən WhatsApp-ınızda videolarımızı paylaşın. Bir periodda abrot götürsək, evimizin açılışına bir şey qalmayır. Gedin indi isə produktumuzu boşaldaq. Mayor Fedorov. Ayo, mən bir söz deyim qoy elə bəri başdan. Bu Mayor Xudrovu, duram baxıram ki, hamı Mayor Xudrovu zvaniyasını götürüb. Bugün onu, sağa mən orada bir dənə epizod deyəyəm. Bilsinlər ki, Mayor Xudrov kimdir, müavinləri kimdir. Mayor Xudrov, deməli, duranları çəkilişdə çəkiliş yedir, belə deymişəm. Misala deymişəm ki, misal, bax, kostümü sorma, mənim əlimi razı verir, doğru eləyir. Misal, əlində kostüm çatır. Bir dəqiqə qanı, bir iki izləyicimiz yazmışdı ki, əqqaf geyinilmiş, geyinilmişdir, qardaş. Valla, çiçək kimidir. Həmən günü burada xeyir işi olub, sünnət məclisi olub, ora geyinibdir. Biz orada videoda qeyd eləmişdik. Alan qardaş, sağ olsun. Allah cibində ol eləsin. Bax, bu günlərim, qardaş. Bu, aş. Aynə önüdür, ətinə qədər almışam hamısını. Tut bunu. Bunu Eliş qardaşımız alır. Allah canlandır. Bunların hamısını mənim gözəl qardaşım, Rüstəm qardaşım alır. Ondan bir onlar bərinə götürür. Salam aleyküm. Gəl, bunu götür bu. Gəl. Bu ağırdır, bunu. Ağırdır, bu ağırdır. Bu günlərim çox sağ olsun. Eliş qardaşıma da minnətdarlığımı bildirirəm. Və mənim gözəl qardaşım, Rüstəm qardaşıma da təşəkkür edirəm ki, bu körpələrin qəlbini açıb sevindirir, siz Allah da sizləri sevindirsin. Müsallətən gedir işlər. Şükür Allah, salam olsun. Qəstumu çıxartma, abası sənədən kimi olur. Yox, çıxamıyorum. Ağırsan, imsa, vəziyyət yaxşıdır. Şükür Allah, belə dənə. Allah canını sağ olasın. Yox, dünən baxdım, dünən mən yox idim burada. Biraz qapıda işit vardı, o yüzdən bağlı qaldım. Gördüm, yüzün həməşə gülsün, həməşə də belə güləriz o. Çünki sizlərə gülmək yaraşır. Düzdür, çətinliyin olubdur, problemlərin olub, bu həyatda hər şey imtihana çəkir. Amma şükür bu günə. Onun üçün atalar deyir ki, pis günün ömrü az olur. Az olur, əlbəttə.
Bak bu gündür bu. Şu yani pis günü yaşamsan. Şükürler olsun Allah'a. Nerede ki başladığımız? Bəli. Bizim sıvandı. Polumuz var. Patoloğu da inşallah alıp getireceğiz Allah'ın köməkliyle. Patoloğumuz da buradan sonra başlayacak. Hamamımızdır, pləkənimizdir, nə bilim, çörün rəngidir. Bak belə işler, xırım-xırda işlerimiz qalıbdır. Mən hər kəsdən xahiş edirəm ki, yani qazilərimiz də, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz də hamısı bir dənə yolda gedib canını qoyur. Yani bu günlərin biz onlar için, mən həməşə demişəm, biz onlar için nə eləsə yazdı. Valla bir evin bir sırağı sönüb. Yani evden bir tane oğul olup, o da gelir vətən oğlunda canın qoyur, şehit olup. Yani biz 1000 tane ev deysek de o şehidin birinin çöl atılandırmağında qaytara bilməliyiz. Yani bu günlərimdə misal kimi kardeşlerimiz soğudur, gedib Qarabağda canların qoyur, döyüşübdülər. Bizim 30 ildir papağımız taftaq altındaydı. 30 ildir bizim papağımız taftaq altındaydı. Bilirsiniz de, mən Rusiyada yaşayan Azərbaycanlarımızın hər birinə buradan uzaq doğrusu salamlarımız var. Allah hər birinin canını sağ eləsin. Yani mən neçə dəfələrlə söhbətlərə düşmüşəm ki, Azərbaycanlı orada mağazində işləyir, onun böyründə də erməni mağazin olur. Yani şəxsən mən elə Vartovskidə restoranlar var idi böyle, biri Azərbaycanlının idi, biri millətin, biri Azərbaycanlının idi, biri də erməninin idi. Valla hava baxırdım orada elə bəyquş kimi özləri idi, özləri oluyordu, heç kim yok idi. Amma Azərbaycanlıların restoranı dolu olurdu. Yani bu günlərim bunu nəyə görə deyirəm? Orada yaşayan Azərbaycanlılarımız deyir ki, Xəqani, bir neçə il bundan qabaq biz onları görəndə qaçırdıq, qıraqdan gedirdik. Çünkü bizim torpaqlarımız onlardaydı. Bu günlərim şükürler olsun Allah'a. Öz torpaqlarımızda yaşayırıqsa, belə onların sayesinde yaşayırıq. Bu günlərim kimlərsə bu günlərim 5 manatından, 3 manatından keçə bilmirsə, da mən ona heç nə deyə bilmərəm. Çünki görürsünüz de, özünüz o atalarımızın bir sözü vardı, deyir, araz axır, gözüm baxır. Baxın da görün, qazi hansı şəraitdə yaşayır. Yani gedib bu vətən uğrunda qanından keçir, canından keçir. Bunlar bizlərə şəhidlərimizin əmanətidir. Bu günlərim heç kim, heç kim deyə bilməz ki, mən bu günlərim bir manatımdan kasıb düşəcəm. Mən demirəm ki, oradan 10 manat göndərin. Görürsünüz, orada bir nəfər 7 manat göndərib, bir nəfər 18 manat göndərib, bir nəfər 20 manat göndərib, bir nəfər 1 manat göndərib. Bax, o 1 manat göndərən var, ha. O görün nə qədər gözəl insandırsa, onun gücü 1 manata çatırıb. O 1 manatı bax, bu qazi üçün göndəribdir. Yəni, mən demirəm ki, girib o kanalda gəlin, bu kanalda iştirak eləyənlər, gəlin bura 10 min göndərin, 50 min göndərin. Hərə Rusiyada yaşayan Azərbaycanlılarımız hərəsi 100 rubl göndərsə, hərəsi 100 rubl göndərsə, elə demək olar ki, bizim bir dənə seçilişimizə bu evin pulu yığılar. Hərə 1 manat Azərbaycanda yaşayanlar girib 3 manat 50 qəpik verib siqaretə zəhərə tüstürədən də onun 1 manatını bir gündə 3 başqa çəkənlər var. Mənim özüm elə 3 başqa çəkirəm, xeyri şeydir. Onun 1 başqasını, pulunu bax bu qazi qardaşımıza göndərsəniz, vallahi burada heç bir çətinliklə biz rastlaşmarıq. Şükürlər olsun Allaha. Yani sizlərin sayəsində, xeyirsevər insanların sayəsində heç bu evdə çətinliyimiz olmuyor. Mən əminəm ki, heç çətinliyimiz də olmaz. Çünki vətənpərvər qardaşlarımız var, vətənpərvər analarımız var, vətənpərvər bacılarımız var. Misal burada ağlayanda, and ol Allaha, neçə dəfələrlə cavan qardaşlarım mazən gelir Rusiyadan ki, Uysal orada ağlayanda biz özümüzü burada saxlaya bilmirik. Uysalın anası orada ağlayanda biz özümüzü saxlaya bilmirik. Biz de ağlayırıq burada. O orada güləndə biz de gülürük. Bizim de yeynimiz açılır. Sağ olun. Ayrı-ayrılıqda hər birinizə minnətdaram. Və hər kəsdən də xahiş edirəm. Hər birinizdən xahiş edirəm. Mənim gözəl Azərbaycan vətəndaşlarım, Azərbaycanlılarım. Hər əniz 100 rubl göndərin. Hər əniz bir zamanat göndərin. Evimizin açılışından sonra da bizə pul lazımdır. Yəni bunu da deyin bilin. İnşallah açılışda fikrimiz var ki, biz qardaşımızın toyunu eləyək.
kimin gücünə satılırsa kömək eləsin, evimizin qalan materialımızı da alaq, evimizi yeşunlaşdıraq. Bax, gördüyünüz bu binanı da buradan uçurdaq, bu küməni. Gördüyünüz bu küməni də buradan uçurdaq. Ona birinci köynə paltar yeyib özüm başlayacağım. Hə, təş ökəyim. Onu uçurdaq götürək, ondan sonra burada bir maşın geçək, şeybelimizi yayaq, başlayaq. Nə bilim, başqa o qədər insanlarımız var ki, bax bu şəraitdə yaşayan. Buranı yeşunlaşdıraq ki, yedək bir ailəni də sevindirək. Allah sizləri sevindirsin. Siz nə qədər ki, Azərbaycan xalqı mənim yanımdadır. Mən də inşallah period irəli. Siz demirəm, Mayal Xıdırovun 4-cü mağını. Rusa, Mayal Xıdırov, işte. Bu xəqan... Güzel telefonun səsini al. Şimdi. Mayal Xıdırovu dəqiq tanımaq istəyirsən. Bak, Mayal Xıdırov budur. Görsən, hə, qanunu özüdür. Qanun Mayal Xıdırovun özüdür. Sən də mavin, birinci mavin götürdün. İkinci bir adam burada deməsin belə. Sən də muğan kürsün. Yox, yox. Bu... O günü Zaharla bir yerdə deyir, Zahara deyir. Yox, Zahar... Birinci mavin. Zahar çıxdı Opskiyə də, da. Opskiyə çıxdı. Hə, Zahar. Yaşı çoxdaq ya. Allah. Əşim zarafatdır, Allah sanır. Amma 44 günü müharibədə onu Allah şahiddir ki, Xəqani mən, Cəfər qardaşımız var, o, bölümümüzdə yaxşı qardaşlar olmaqla onu biz reklam kimi eləməmişik. Düzdür, orada yazırdılar, özünüzü reklam edirsiniz, amma kördür, kördür, deyək, görürkən kəndən əbələtçi, videolarda vardı hamısı. Biz də yəni bununla, biz də belə bir işlə köməkliyimiz dəyərdə qardaş. Bir... Yadınızda bir şeyə saxlayın, ma çox deyirdilər, Allah cəmaq saqqallarımızı var eləsin. Amin. Allah cəmi ağbirçək analarımız var, onların həməşə canlarını sağ eləsin. Bizim kanalımızda gözəl ahsaqqallar var, intiqam əmimiz var orada, Seyid Cəddinə qurban olaram, elə buradan salam deyirəm. Cəmi kanalımızda olan, kanalımızın üzvündə olan ahsaqqalların hər birini salam deyirəm. İntiqam əmi bana bir söz deyirdi, mən də ona söz verdim. Yani kim ne yazır yazsın. Söhbət yox. Kim ne yazır yazsın. Olan deyil, o təbii şeydir. Olan girsin ona ürəyi ne istəyir yazsın. Yani ara zaxır gözüm baxır. Biz bu şəraitdən, Rövşən çək buranı. Bax bu şəraitdən, bu şəraiti yaratmışıq. Baxın, bu cür gözəlliyi yaratmışıq burada. O pis yazanlar olmasa, Rövşən, pis yazanlar olmasa, vallahi heç o yaxşıların da qədiri bilinməz. O düzdür. Allah yaxşı insanları ətrafımızda çox eləsin və həməşə əlim açıb Allahdan onu istəyirəm ki, Allah da mənə can sağlığı versin və birinci can sağlığı. Heç bir yerdə bazardan satın almaq olmur onu. Elə hamımıza, kanalımızda iştirak eləyən bütün hər bir kəsə Allahdan can sağlığı diləyirəm. Və ən gözəl, ən gözəl, ən gözəl işin biri də odur ki, qardaş, Allah Taala bizi 200-lü insanlardan uzaq eləsin. Amin. Qardaş deyir, kürəyini söküyürsən, bir də görsən, kürəyinin ortasında nə var? Bu boyda bir qəməlti var. Ona görə də, qardaş, Allah Taala bizi 200-lü insanlardan uzaq eləsin. Amin, amin. Hər şey öz qaydası ilə gedir, şükürlər olsun Allaha. Biz bu günlərin Vüsalın yanındayıq. Bunun qəlbini açıb, bunu sevindiriksə, vallah, ən gözəl elə cənnət budur. Vüsalın birinci səkilişi də yaqın ki, yadınıza gəlir. İndi görürsünüz, danışırıq, deyirik, güllük, beyni açılır, gülür. Yəni, bu onlara layiqdir. Bu da gülməlidir. Bu da gözəl şəraitdə yaşamalıdır. Düz demirəm, qardaş? Allah canını sağ olasın. Sağ ol. Allah köməniz olsun. Allah. Sevinirik, Allahımız sevinirik ki, damdan çıxıb gül kimi verirəcək. Hər şey yaxşı olacaq inşallah. Dünən də maşallah tanımadım, dedilər gələn oluyor, elə bildim o yuxarılardan gələnlərdən. Çıxardan kimi olmayacaq. Yox, çıxartmayın, elə bu kəsvimi də geysəli gəli geysəli. Sənin kəstumun hələ bir dənə kəstumundur, sarışqandır, ayaqqabındır, gəşək sənə aparıyıq kişi salonda. Onunla hamısının xərcini aldı nədir, Eliş qardaşım götürür özünə. Allah canlarını sağ eləsin. Sağ ol. Ev onlarda mənlikdir. İndi inşallah Allahın köməkliyindən yaxşı olacaq. İnşallah. İnşallah, inşallah.
Her vaxtınız xeyir olsun. Her vaxtınız xeyir olsun. Nətər düşdüklər evdə işdə, uşaqlar. Sağ ol, yaxşıdırlar, salamatçılıqdır. Hə, gözünüz aydın. Şükür bu günə. Sağ ol, aydınlıq içində olun. Müsal, şükür qaqa, şükür. Can sağ olsun. Borçluq bayramındakı bizi sevindiriniz. Allah da sizi sevindirsin. Allah millətimə, xalqıma deməz. Vallah sevinirik, qurunandır. Dünənəm Allah saat 12 idi, 1 idi mən hamamın içində olurdum ya Allahım demişimiz keçir. Az qalıb, edə Allah razı olsun. Allah sizi sevindir. Allah bizə kim kömək edir. Kim ki kömək edir, kim ki bizə dəstək olur. Allah var eləsin, qazancı artıq olsun, borçluğa kömək dursun onlara. Amin. Amin Allah, qazançlar artıq olsun, Allah canlarına dəyməsin. Bayramların mübarək olsun, təbrik edirəm. Sağ ol, sağ olun. Hamısı o körpələr üçün, qazilərimiz üçün. Amin, var olsun, var olsun xalqımız ki, belə şeyləri həməşə üstün tutur. Bizi yaxşı günə çıxartdılar. Yəni ki, biz evdən çıxdıq, yaxşı yerə qismət oldu. Yaxşı yerə yığıldı uşaqlarımız özümüzdə. Əlbəttə. Sevinirik, bu dəqiqəni özdə sevirik. Gözümüz inanmırıq ki, valla, nətəli, o pis yerdən çıxıb bura yana qismət olduq biz. Heç gözümüz inanmırıq. Şükür. Bizə dəstək olun, Allah canını sağ eləsin. Qardaşlar artıq olsun. Şükür. İnşallah yaxşı olar. Allah canlarını sağ eləsin. Allah millətimə, xalqıma dəyməz. Vallahi millətim xalqım olmasa da yəni biz orada qalasın biliriz. Sağ olsun. Sağ olun. Allah sizin də köməyiniz olsun ki, bizə dəstək oldunuz. Əziyyət çəksiniz hər gün, gecəsiz gəlsiniz. Sağ ol. Biz vasitəçiyik. Onun xalqımız, elimiz, yəni Allah biz özümüz olmaq şərtilə. Biz də istəyirik ki, sizin kimi qardaşların, sizin kimi yani problemli olan bir ev ailelerin yanında olaq həmişə. Allah canlarını sağ olsun. Növbəti dəfə məsələn bir gün sənsən, bir aydan sonra başqa növbətidir. Yani biz də bunun üçün çalışırıq. Yani Allah yani hər bir qazimizə şəfa versin. Amin. Hər bir əsgərimizi qorusun, xidmətdə olan əsgərlərimizi qorusun. Amin. Allah sizin də tezliklə bu evinizi Allahın köməyindən dənə qalıb. İnşallah ustalar bu gün analarımıza, bacılarımıza yana minnətdarlığımı bildirirəm. Allah köməklərində dursun. Amin, Allah onlara razı olsun. Qazaşlarım minə bir artıq olsun. Allah insanların canına dəyməsin. Ustalarımızın bu gün mazəh vurmuşdular. Xəqari müəllimlə maki. Yəni Qara Bayram təzə üzvlər düşübdü. Bütün üstümüzə sağlıq. Bütün Allah ölənlərə rəhmət eləsin, valideynlərə. Dedi onun üçün bir gün sırayət eləyir. Belə də ki, eləməlidirlər. Allah onların canı sağ eləsin. Tək ki, şad günlərdə sırayət eləsinlər. Yəni, amma bunlar çox işləyir, yaxşı işləyir. Vaxtsız işləyirlər, saatsız işləyirlər. Onlar da bax, sizin bu şəraitinizə görə özləri çalışır ki, tez bir vaxtda siz yığışasınız bura, körpələr yığışa bura. Şükür Allaha. Şükür büyük günə. Yenə deyirəm ki, Allah o kimlər ki, ürəyi buradadır, yarı canı burada qalır, yəni görəyin, yəni salın evi, neçə nəfərlərlə zəhv vururlar, sən Allah o büsala deyin, pis olmasın, biz də burada pis oluruq, analar, şəhid anaları, qazi anaları, anaları, qardaş bacıları, hamısı büsal deyir ki, inşallah büsala denən ki, yaxşı olacaqdır, biz də deyirik, büsal da buradadır, şükür, büsal, yəni bir ay bundan qabaq nətər olmuşdu, indi nətərdir, bunu hamı gözlüyür, görür, hamı şükür, biz də sevinirik. Biz də sirik, bax, belə üzün gürlər olsun. Hamı sevinirik, qurunamdır. Bizi sevindirən Allah sevindirsin. Amin. Çünki bizi sevindirdi, bu vəzifədə çatırdı, Allah sevindirsin. Amin, amin. Ürəyə qəlbi həmişə açıq olsun, Allah əsiy eləməsin. Xəstəsi olanlara şəfa versin. Amin Allah, amin. Övlad körpən gözləyənlərə körpə versin. Amin Allah, amin Allah sevindirsin. Onları da o niyyətlə sevindirsin, Allah. Amin Allah. Şükür, şükür, hər şey yaxşıdır. Allahın köməkliyindən də yaxşıdır olacaq. İnşallah. Büsal, möhkəm olmaq lazımdır, ey. Sən görürəm, ey, sənə bir dəqiqə fikrin, xəyalın, biləm də, o da olacaqdır. İnşallah, inşallah. İnşallah, qismət Allahdandır, hər şeydə yaxşı olacaq. Gün kimi, yəni, nədər deyim, belə xasiyyətim var, gözəl belə davranışım var. Ona görə də, yəni ki, sənə də bir dənə halal su dənmiş, özün kimi bir dənə ailə qismət olacaq. İnşallah. Onda Allah bizə qismət eləyək, görəyik. İnşallah. Toy günündə inşallah. Toy günündə bax, bu da belə səndən, anandan, valideyndən xeyir dualaq. O günü bizə qismət eləsin. Allah köməyiniz olsun. Şükür. Şükür Allaha ki, hər şey yaxşıdır. Bana pis yaşamırsa. Nuş olsun, nuş olsun. Göndərən qardaşları, gətirən, əziyyət çəkən, əhmət olanların Allah cibində ol edəsin. Urzusu bol olsun. Amin, amin. Allah qazançlarına bərəkət versin.
Amin inşallah. Amin inşallah. Değerli izleyicilerimiz, bu günlerim geldik. Çekilişimizi elədik. Şükürler olsun Allah'a. İnşallah sabahtan ustalarımız başlayır yerimizin çölünün sıvağına. Bugündən də hər kəsdən xahiş edirəm. Mənim gözəl vətənpərvər qardaşlarım, bacılarım, analarım, gücünü satan qədər xahiş edirəm, bu ailəyə kömək eləyin. İnşallah sabahlarım gözəl bir rüyasan çəkilişimiz olacaqdır. Kanalımıza xahiş edirəm hər kəsdən abunə olun. Abunə olun ki, qoyun videolarımız paylaşın ki, izləyicimiz də çoxalsın, kömək eləyən bacı qardaşlarımız çoxalsın. Bu evə kim ki əlin cibini atıb, bir manat da olsa pul göndərib, Allah Taala hər birimizin qazancınıza bərəkət versin. Çəkilişimiz elə bax burada da yekunlaşdı.